Bakının Binəqədi rayonunda yol nəqliyyat hadisəsi zamanı 2 nəfər ağır xəsarət alıb. Hadisə Binəqədi rayonunda mal bazarı kimi tanınan ərazidə qeydə alınıb. 1952-ci il təvəllüdlü Xanlar Ağayev və onun həyat yoldaşı 1963-cü il təvəllüdlü Elmira Ağayeva yolu keçərkən onların hər ikisini avtomobil vurub. Yaralılar dərhal xəstəxanaya yerləşdirilib. Faktla bağlı Binəqədi rayon polis idarəsinə məlumat verilib.